Yaxın günlərdə Bakı meri Eldar Əzizov vəzifədən uzaqlaşdırılacaq. Bu barədə bizim xəbəraza daxil olan məlumatda bildirilir ki, Eldar Əzizovun bütün çabaları heç bir nəticə verməyib və onun ən yaxşı halda Nazirlər Kabinetində müşavir ya da Rusiyaya səfir təyin olunması mümkündür. Yeni merin kimliyinə gəlincə mənbə bildirir ki, onun xanım olacağı barədə ilkin məlumatlar da var. Böyük ehtimalla yeni mer Abşeron rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədovanın adı çəkilir. İradə Gülməmmədov uzun zamandır Bakı meri olmaq üçün çalışır. Onun bu posta təyinatı üçün heç bir əngəl yoxdur. Qeyd edək ki, uzun aylardır Eldar Əzizovun fəaliyyətində zəifləmə müşahidə olunur. Mətbuatda görünmür, tədbirlərə qatılmır və problemlərin həllində adı çəkilmir. Sakit köşəyə çəkilmələ işini bitmiş hesab edir. Hətta onun səhətində ciddi problemlərin olması barədə məlumatlar da var. Deyilənlərlə bağlı Eldar Əzizovun fikirlərini də öyrənmək istədi. Amma və lakin mer mətbuata açıq deyil və onun qapısında xüsusi mühafizə var. Mətbuat xidməti isə ancaq mail ünvanında tədbir xəbərləri, sabunlanmış asfalt, su maşınları və mənasız tədbirlər yazısı və rus rubli fotosu göndərməklə işini bitmiş hesab edir. Sanki müstəqil reklamla işləyən mətbuat bunların xəbərlərini işıqlandırmağa borcludur. Odur ki, Eldar Əzizovun fikirlərini də eşitməyə hazırıq. Qeyd edək ki, xəbərlə bağlı məlumat bizim xəbər saytında yer alıb.